Herkese selam. Yeni bir videoma ve kanalıma hoş gelmişsiniz. Necəsiz kızlar? Bugün bir gün ərzində neler etdiyimin hamısını sizinle bölüşmek istedim. İndi də başlamışam səhər yeməyini. Səhər yeməyi üçün yenə bir fərqli resept tapmışam. Ona görə onu bugün sizinle birlikte sınamaq istəyirəm. Bunun için bir kasanın içərisinə 2 xörək qaşığı qatıq, 1 ədəd yumurtanı sındırıram. Sonra isə içərisinə 1 xörək qaşığı bal, biraz da darçını əlavə edib yaxşıca qarışdıracağım, sous hazırlayacağım. Mənim qatığım biraz sulu qatıq olduğu için bu cür sulu alındı. Ancaq siz qatıqdan istifadə etsəz, sizə daha qatı alınacaqdır. Yəni qatı olmağı daha yaxşıdır. Sonra isə bu cür dilimlənmiş hazır çörəklərdən mən istifadə edəcəm. Bunları soba listinin içərisinə düzəcəm və əlimlə orta hissəsini bastıracağım ki, orta hissəsində biraz oyuq əmələ gəlsin ki, sousu içərisinə tökən zaman oradan daşmasın. Mən bu reseptdə alma, çiyələk, bir də banandan istifadə etmək istədim. Siz hansı meyvələrdən istəsəz, o meyvələrdən də üzərinə düzüb hazırlaya bilərsiniz. Sonra isə bunu göndərəcəm sobada, hazır olana kimi biraz bişirəcəm. Və budur, hazırdır. Ağız dadınızı dəyişməyin, tam vaxtıdır. Çox dadlı, ləzzətli və fərqli bir səhər yeməyi alınır. Sınayacaq olanlara indidən nuş olsun.
Hey kızlar, səhər yeməyi hazırlıqlarım artıq yekunlaşmaq üzrədir. Bilirəm ki, sizə maraqlı gələcək, ona görə açıqlamasını verim. Südün bir dənəsini ona görə süzgəcdən keçirdim ki, mənim qızım qaymaqlı südü heç sevmir, ona görə onun südünün qaymağını süzdüm. Və budur, səhər yeməyi hazırlıqlarım da artıq bitdi. Bizim bugünkü səhər yeməyimiz də bu cür idi. Allah hər kəsin və bizim ruzimizi yetirsin. Səhər yeməyindən sonra qızımı hazırlaşdırıb aparıram kursa. Qızım rəsim kursuna gedir. Bu rəsim kursu da bizim evimizə çox yaxındır. İndi özünüz də görəcəksiniz, yəni bir neçə addım məsafəsindədir. Yaxın olmağı da bizim üçün çox rahat olur. Qızımın rəsmə çox böyük bir həvəsi var, marağı var. Ona görə bu həvəsi dəyərləndirmək lazımdır. Qızımı da rəsmə buraxdıqdan sonra gedirəm evdə, başlayıram günorta yeməyi hazırlıqlarına. Sobada çox dadlı və asan bir yemək hazırlayacağım. Qızlar, yemək reseptinə keçməzdən öncə video düzənləməsində biraz fərqlilik etmək istədim sizin üçün. Bu cür videoları bəyənib-bəyənmədiyinizi mənə şərhlərdə yazsanız çox sevinərəm. Yeməyim üçün bizə lazımdır kartof, kök, biber, soğan, sarımsaq və toyuğun sinə ətindən istifadə etdim mən. Hamısını gördüyünüz formada doğradım və sonra isə üzərinə sos hazırlayıram. Biraz duru yağ əlavə edirəm. Qızlar, burada mənim qabım əslində çox balacadır. Ola bilər videoda böyük görünər, sizə elə gələr ki, çox yağdan istifadə etmişəm, amma yox, çox balaca bir qabdır bu. Zeytun yağından istifadə edirəm. Çox az su əlavə edirəm. Duz, istiot və kekotu da əlavə edib, yaxşıca qarışdırıb, sosumuzu əlavə edəcəm yeməyimin üzərinə. Hə, bir də qırmızı şirin biber tozundan istifadə etdim. Sonra isə yeməyimin üzərinə bir xörək qaşığı tomat əlavə edirəm və hazırladığım sosu gəzdirirəm. Mənim sos qabım balaca olduğu üçün tomatı içərisinə əlavə edə bilmədim sosun. Ancaq siz tomatı sosla birlikdə qarışdırıb yeməyin üzərinə əlavə etsəz daha yaxşı olar. Sosla yeməyi bir-birinə birləşdirirəm və soba listinə yayıb üzərinə su ilə islatdığım pişirmə kağızını üzərinə sərəcəm. Bu formada biraz pişirdikdən sonra, yarım saat 20 dəqiqə pişirdikdən sonra kağızı götürürəm və sobanın dərəcəsini artırıb 250 dərəcəyə qoyuram və gözləyirəm ki, yeməyimin üzəri qızarsın.
İnanın ki, kızlar həqiqətən çox dadlı, çox ləzzətli alınır. Sınadıqdan sonra hər zaman artıq bunu bişirəcəksiniz. Qızartma eləməyə ehtiyac qalmayacaq. İnanın ki, qızartmadan daha dadlıdır. Bugünlük də məndən bu qədər olsun. İnşallah ki, məni bura kimi izləmişsiniz. Əgər məni bura kimi izləmişsinizsə, hər birinizə çox təşəkkür edirəm. Məni axıra kimi səbirlə izlədiyiniz üçün bu videom da bu qədər idi. İnşallah ki, videomu bəyənmişsiniz. Əgər videomu bəyəndinizsə, bəyənməyi, kanalıma abunə olmağı və yeni videolarımdan xəbərdar olmaq üçün bildirimləri açmağı unutmayın. Öz fikirlərinizi şərhlərdə mənimlə bölüşün. Sağ olun.